SpaceX şirkətinin qurucusu Elon Musk onu tənqid edən əməkdaşlarını qanunsuz olaraq işdən çıxarmaqda ittiham olunur. 2022-ci ildə iş yerində müşahidə olunan problemlərlə əlaqədar olaraq Elon Muska açıq məktub yazan SpaceX şirkətinin 8 əməkdaşı işdən qovulduqları üçün məhkəməyə üz tutublar. Əməkdaşlar belə bir yazılı məktubu pis niyyətlə yazmadıqlarını deyiblər. Onlar iş yerində mövcud olan problemlərin aradan qaldırılması məqsədi ilə Elon Muskun ünvanına belə bir məktub yazdığını bildiriblər. Amerika Milli Əmək Münasibətləri Şurası Elon Musk-ın işçilərin hüquqlarını pozmaqda təqsirləndirib. Qeyd edək ki, növbəti məhkəmə prosesi martın 5-inə təyin edilib. Məhkəmə əmək qanunvericiliyinin pozulduğunu təsdiqləyərsə, həmin işçilər yenidən işlərinə geri qaytarılacaq və işsiz qaldıqları aylara görə onların aylıq əmək haqqı ödəniləcək. Xatırladaq ki, Elon Musk bundan öncədə müxtəlif ittihamlarla məhkəməyə verilib.